Fevralın 23-də gözlənilən hava proqnozu açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən son xəbərlə verilən məlumata görə, Bakı və Abşeron yarımadasında hava şəraitinin dəyişən buludlu olacağı, ara bir tutlaxağı əsasən yağmursuz keçəcəyi gözlənir. Cümlü cənub qap küləyi gündüz mülayim şimal küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 4-6 dərəcə isti, gündüz isə 10-16 dərəcə isti olacaq. Atmosfer təzyiqi 755 mm civə sütunundan 759 mm civə sütununa yüksələcək. Nisbi rütubət 55-65% olacaq. Azərbaycanın rayonlarında əsasən yağmur yağacaq. Lakin bəzi dağlıq ərazilərdə aralıq yağıntı olacağı, qar yağacağı gözlənilir. Bəzi yerlərdə duman olacaq. Qəb külək ayrı-ayrı yerlərdə aralıq güclənəcək. Havanın temperaturu gecə 3-7 dərəcə istidir, gündüz 12-17 dərəcə istidir dağlarda gecə 3.8 dərəcə aşağıda, gündüz 0.3 dərəcə aşağıda olacaq.